Nəyə görə xoşbəxt olmaq bu qədər çətindir? Yadımdadır ki, mən uşaq olanda nənəmin yanında məni kimsə görəndə deyirdilər ki, Allah xoşbəxt eləsin bu qızı, bəxti gözəl olsun. Və onlar bundan onu nəzərdə tutmurdular ki, böyüsün, savadlı olsun, həyatdan nə istədiyini bilsin, işi, gücü olsun. Onlar məhz onu nəzərdə tuturdular ki, böyüsün, ərə getsin, yaxşı ailəyə qismət olsun. Belə bir cəmiyyətdə, o cəmiyyətdə ki, qadının uğuru yalnız onun ailə həyatı qurması, onun ana olması ilə ölçülür. Əgər sən öz üzərində işləyən, davamlı şəkildə müəyyən sertifikatlar əldə edən, öz sahən üzrə nailiyyətlər əldə edən, bədəninə diqqət edən birisənsə, davamlı şəkildə inkişaf edirsənsə, biraz xoşbəxt olmaqda çətinlik yaşaya bilərsən. Çünki ətrafındakı insanlar sənə baxaraq hər zaman üzvə deməsə də düşünürlər ki, bunun ailəsi yoxdur. Və bu insanlar adətən kənar insanlar olmurlar, qohum, qardaşlar, bəzən isə evin içi olur. Belə bir cəmiyyətdə xoşbəxt olmaq bəzən çətin ola bilər. Çünki biz şuurlu nə qədər də başa düşsək ki, xoşbəxtlik yalnız ailə qurmaqda deyil, yalnız karyerada deyil, yalnız övladda deyil, şuuraltı bizə bir inanc yerləşdirilib. Və o inanc müəyyən müddətdən bir özünü göstərir bizim həyatımızda və biz də özümüzü biraz xoşbəxt hiss etməyə bilirik. Daxili dünyanızdan müğayət olun və mütləq şuuraltı inanclarınızın üzərində işləyin.